Hər vaxtınız xeyir olsun, dəyərli dostlar. Yenə də sizinlə görüşə gəlmişəm. Yenə də səbirsizliklə gözlədiyiniz, maraqla gözlədiyiniz astroloji proqnozların təqdimatını sizlərə oxumaq istəyirəm. Beləliklə, 5 avqust 2019-cu ilin astroloji proqnozları. Qoç bürcü. Saat 15-ə qədər nəzərdə tutduğunuz planları reallaşdırmaqda heç bir problemlə rastlaşmayacaqsınız. Sonrakı müddətdə isə ehtiyatlı olmağınız lazımdır. Axşam saatlarını daha çox evdə keçirməyə çalışın. Buğa bürcü. Qarşınızda duran bu mistik təqvimdə yalnız işgüzarlığınızı artırmalısınız. Bəzilər bəlkə də mistik nə deməkdir onu anlamır. Bəzən insanda düşüncələr olur ki, onun axırına gedib çıxa bilmir. Cavabsız suallar olur. Bu necə olacaq? Bunu necə eləyim? Amma o necə eləyimə cavab tapa bilmir. Belə deyim ki, düşüncələr əriyib gedir, sonsuzluqda itir, mənmalı bir hava çevrilir. Onda ona bir mistik deyirlər, bəzən sehirli deyirlər. Yəni, nəyin necə olacağını planlaşdırmaq, düşüncələrin bəhrə verəcəyi olmur həmin o mistik gün deyən tarixdə. Ona görə də qeyd elədim ki, işgüzarlığı artırmaq lazımdır. Yəni, düşüncəni qoysan qırağa, daha çox işgüzar işlərlə məşğul olursunuz. Yeni işlərə başlamaq haqqında sövdələşmələr aparın, çünki bu addım böyük perspektivlərdən xəbər verir. Əkizlər bürcü, müəmmalı bir tarixdir. Özünüzlə bağlı situasiyaları nəzarətdə saxlaya bilməyəcəksiniz. Yaxşı olar ki, etibar etdiyiniz adamların rəyi ilə hesablaşasınız. Sizə kömək göstərəcəklər. Xərçəng bürcü, daxili gərginliyiniz xeyli səngiyəcək. Bu isə başınıza yeni ideya və perspektivli fikirlərin gəlməsinə səbəb olacaq. Həlli mürəkkəb olan işlərə girişməyin. Sizə passivlik yaraşmır. Şir bürcü. Həqiqətə yaxın olan arzularla yaşayın. Paxıl və bədxah adamların müdaxilələrinə fikir verməyin. Bürcünüzün hakimiyyətdə olduğu bu gözəl gündə enerjinizi boş şeylərə itirməyin. Qız bürcü. Daxili duyğularınızı tənzimləmək üçün fiziki işlərdən uzaq olun. Bugün ulduzlar məclislərdə iştirakınızdan da xəbər verir. Dəvətləri qəbul etməyə çalışın. Səhhətinizə isə fikir verin. Burada bugünkü səhhətlə bağlı daha çox qida o yeyəcəyinizlə bağlıdır. Ola bilər soyuq su içməyəsiniz, duzlu yemək yeməyəsiniz, yaxud da o zəhərlənmə ehtimalı. Yəni, konkret zəhərlənmə deyil, o dəqiqə insanlar xofa düşür. Amma ümumiyyətlə, yəni qida ilə bağlıdır bu səhhət. Tərəzi bürcü. Sürprizlərlə dolu bir gün yaşayacaqsınız. Kiçicik gərginlikləri nəzərə almasaq, ətrafınızda cərəyan edən hər bir hadisə ürəyinizcə olacaq. Maraqlı görüşləriniz də gözlənilir. Əqrəb bürcü. Maraqlı yeniliklərə hazır olun. Bütün göstəricilər güclü olacağınızdan təxminən 10 günün işini bugün görəcəyinizdən xəbər verir. Amma bu proseslər daha çox naharadan sonraya təsadüf edəcək. Yəni, gün ortaya qədər, astrologiyada nahara qədər ki, vaxt saat 1-ə qədər olan vaxtdır. Yəni, 1-ə qədər, belə deyim ki, enerji yığın, güc yığın, ondan sonra artıq tətbiq eləmək üçün hərəkətə keçin. Oxatan bürcü, iştirakçısı olduğunuz prosesləri gərginləşdirməyin. Qanqaraldan işlərə meyil etməsəniz, hörmətiniz artacaq. Günün ikinci yarısını bütünlüklə maliyyə məsələlərinə həll edin. Bu xüsusən də bank, kredit, belə müstəvilərdə daha çox uğur var sizdə. Oğlaq bürcü, avqustun bu qəribə günü hamıdan çox sizin üçün uğurlu olacaq. Odur ki, vaxtınızı boşa verməyin. Müxtəlif ünvanlara baş çəkməklə maddi və mənəvi rahatlıq qazana bilərsiniz. Su tökən bürcü. Taleyə yüklü məsələlərin həlli üçün perspektivli təqvimdir. Mövcud problemlərinizi aradan qaldırmaq üçün əhəmiyyət kəsb edən adamlarla görüşün. Məsuliyyətsizlik etməyin. Məsuliyyətsizlik deməkdir, daha çox ərincəklik etməyin. Yəni, enerji azdır indiki dövrdə, çünki şir bürcünə müxalif bürcdür su tökən, şir bürcünün indi aktiv dövrü olduğu üçün sizdə biraz enerji az olur. Ona görə bəzən ərincəhli yedirlər, təmbəli yedirlər, amma təpər tapıb, güc toplayıb, enerji ilə irəli getmək lazımdır. Yəni, gücünüz çox olarsa, potensialınız çox olarsa, məqsədlərinizə, hədəflərinizə çata biləcəksiniz. Və nəhayət sonuncu bürcümüz balıqlar.
proseslərin inkişafı mənfi istiqamətdə cərəyan edə bilər. Bu səbəbdən bəzi məsələlərdə ehtiyatlı olmalısınız. Günortadan sonra nüfuzlu və etibarlı adamlarla görüşməyiniz vacibdir. İndi kimsə soruşacaq ki, bəzi məsələlər nədir? Bilirsiniz, hər bir gün, hər adamın öz belə deyim, xətti var, öz iş xətti, münasibət xətti var. İndi burada ümumiləşdirib deyirəm ki, yəni özünüzə bəlli olan məsələlər var ki, bugün onu həll eləməlisiniz, yaxud da o işlə məşğul olmalısınız. Tədbirli, diqqətli olun. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.